Aysun, Aysun yaxınlaşın mənim yanıma əzizim. Aysun İsmailov alqışlarınızla. Əziz dostlar, diqqət ekranlara, hörmətli tamaşaçılar, hamımız və stop. Səs vermənin gedişatına stop, bütün səslər toplanır, hesablanır və biz hamımız Aysun İsmailovada bir söz istəyəcək və hər zaman şounun sonunda bir sürpriz eşidirik. Burada artıq bu sürprizlərə öyrəncəlik. Diqqət ekranlara səslər toplanır. Və ən nəhayət, nəticələr ekranda. Aysun İsmailova. Var və... Dostlar, hamı intizar içindədir. Diqqət ekranları budur. Məcid və Aysun. %44.96% səs verən tamaşaçı qalsın dedi. Getsin deyənlərin səs faizi bu dəqiqə 55.4%-dir. Aysun, demək bu qədər imiş bu dəfə. Sənin maşın reality şovusunda yolun bu dəqiqəyə qədər gəldi, gözəl, yadda qalan, hamımızın sevimlisi olaraq qalacaqsan. Amma nə edək ki, maşın əldən getdi. Əzimiz Aysun, bəli. Mən mənə səs verən hər kəsin qarşısında baş əyirəm, amma hər kəsdən xahiş edirəm ki, dürüstcə oynayın, burada heç kimi aldatmayın. Əgər mən belə insan olmasaydım, mən çox şey açıqlayardım, amma ayıb olar. Hər kəs öpürəm. İnşallah maşını Türkan qazanar. Aysun İsmailova bu qədər. Aysun İsmailova alqışlarınızla maşını tərk edir.